İndi isə zəh elədim ikiqat mayalanmanı. Lakin ondan əvvəl sprogeniz nədir? İkiqat mayalanma üçün lazım olan gametlər, yəni spermlər və yumurta hüceyrələ necə əmələ gəlir ona baxaq. Erkəklik tozluğu mitoz yolu ilə bölünür. İlk öncə 2n xromosom dəsti olan ana tozluq hüceyrə əmələ gətirir. Sonra bu hüceyrə meyoz yolu ilə bölünür və 4 dənə hüceyrə əmələ gətirir. Bunlar makrospor adlanır, makrospor. Makrosporun əvvəlcə bir dənə nüvəsi olur. Sonra hüceyrənin içərisində o nüvə bölünür 2 yerə. Biri adlanır generativ nüvə, digəri adlanır vegetativ nüvə. Aha, bu artıq hüceyrə hazırdır mayalanma prosesi üçün. Dişidə də mitoz bölünməklə əvvəlcə ana hüceyrə əmələ gəlir. Sonra bu hüceyrə meyoz bölünməklə 4 dənə ə, nüvə əmələ gətirir. 4 dənə hüceyrə. O hüceyrələrdən biri iri olur, digər 3üsü isə kiçik hüceyrələr olur. Ee, kiçiklər sonra da məhvolub gedirlər. Bu iri hüceyrə də inşaf edilir makrospor əmələ gətirir. Makrospor həm də ruşim kisəsi deməkdir. Ya ruşim kisəsi əmələ gətirir, ya makrospor əmələ gətirir, belə də deyə bilərik. Ee, makrosporun içərisində 3 ardıcıl mitoz bölünmə keçirir bax bu hüceyrə. Nəticədə 8 nüvəli ruşeym əmələ gəlir. Mən izah elədikcə şəkə baxmağı tövsiyə eləyirəm. Ə, əmələ gəlir 8 nüvəli ruşeym və bunlardan ikisi gəlir mərkəzə, mərkəzə yaşıl rəngdə şəkildə görürsüz. Birləşir və 2n diploid olur xromosom dəsti, adı da olur mərkəzi hüceyrə. Mərkəzi hüceyrə əmələ gələndən sonra yerdə qalır 6 dənə haploid hüceyrə bir dənə də, mərkəzi diploit hüceyrə. O 6 dənə haploid hüceyrədən biri ə, yumurta hüceyrəni formalaşdırır, ən irisi. Aha, bu qədər sporagenis necə baş verdi, dişidə, erkəkdə izah elədim. İndi keçək əsas məsələ, ikiqat mayalanmaya.